Hoş gördük mənim əzizlərim. Bugün sizlərə mən şair sönməz yaradıcılığımdan gözəl bir şeir paylaşıram. Şair yazır ki, heç kimə naxaqdan pislik eyləmə. O pislik bir gündə özünü tutar. Yalandan and içmə duza çörəyə, çörək müqəddəsdir, gözünü tutar. Doğru danış, düzgün yaşa hər yerdə. İnamı itirsən doğrulmaz bir də. Bir kəsin hörməti olarsa eldə, danışanda hamı sözünü tutar. Hər kəs bu dünyada öz yolunu seçər. Hamı bu dünyada əkdiyini biçər. Doğrular sınaqdan üzü ağ keçər. Yalancı həmişə üzünü tutar. Hamı yaxşılığa çalışaydı kaş. İnsanlar olaydı mehriban qardaş. Gedənin dalınca atma günən daş. Dəyişər hədəfini, dizini tutar. Sönməz bu həyatda açdığın yolun. Hər bir addımında diqqətli olun. Gün gələr arxanca davamçıların zirvəyə ucalmağa izini tutar. Zirvəyə ucalmağa izini tutar. Sağ olun dostlar.